şəhəri 1992-ci il 26 fevral tarixində Ermənistan tərəfindən işğal olunub. Bu işğal nəticəsində 610 nəfər həlak olunub. Onlardan 63 nəfər uşaq, 106 nəfər qadın, 70 nəfər qoca həlak olunub. 8 ailə tamamilə məhv edilib. 25 uşaq hərbi valideyni itirib. 130 uşaq valideynlərindən birini itirib. 487 nəfər yaralanıb. Azərbaycan Milli Məclis hər il fevral 26-sını Qozan soyqırım günü elan etmişdir. 10 noyabr 2021-ci il tarixli azad edilib, 10 noyabr 2021-ci il tarixli üst tərəfi bəyanata uyğun olaraq Qozan şəhəri Rusiya sülhməramlığının kontingenti nəzarəti altındadır. Çetmir dağlı Qarabağ Muxtar vilayətinin tərkibinə daxil olan Azərbaycan rayonlarından biri də Ağdərədir. 1993-cü il ayın 17-sində Ermənistan tərəfindən işğal edilmişdir. İşğal edilənə qədər Ağdərənin 14 kəndində 14 mindən çox Azərbaycanlı yaşayır. İşğal edilmiş ərazidə 8036 hektar sanatoriya, çiçəklə sağlamlıq funksiyalı meşələr mövcuddur. Ağdərədə qazıntı, zəncir qazıntı yataqları mövcuddur. 10 noyabr 2020-ci il Rusiya sülhməramlığı Rusiya sülhməramlığının nəzarəti altına keçmişdir. Vaqı 1993-cü il 31 avqust tarixində Ermənistan səhvli qüvvələr tərəfindən işğal edilmişdir. Qüvvarlı 1993-cü il yaradılmış rayonda bir şəhər 93 kənd vardı. Qüvvarlı rayonu Oğuzda Cökər təbiyyətə malikdir. Rayon ərazisində 2 dağ çayı keçir. Qüvvarlının torpağı çəltik əkini üçün Azərbaycanda analıq olmayan mümkün xüsusiyyətlərə malikdir. Qüvvarlının 2020-ci il 25 oktyabr Azərbaycan Sürətli Qüvvələri tərəfindən işğaldan azad edildiyi prezident tərəfindən bəyan edilmişdir. Azərbaycan Respublikasında inzibati ərazi vaxt olan zəndən 1993-cü ildə oktyabrın 29-u Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal olunmuşdur. Rayonun ərazisi mürəkkəb səhv quruluşuna malikdir. Ərazinin çox yerində quşu qorab keçən mülayim istiqliyini təşkil edir. Uzun müddət düşmən taqdamında qaldıqdan sonra 20-21-22 oktyabr 2020-ci il tarixlərində Zəngilan şəhəri qanun kəndi qasabında Azərbaycan silahlı qüvvələri tərəfindən işğaldan azad edilmişdir. Şuşa şəhəri 1992-ci il may ayının 8-də Erməni Birləşmələri tərəfindən işğal edilmişdir. Şuşanın işğalı nəticəsində bizim tarixi izlərimizi silmək məqsədində vandallar 600-ə yaxın tarixi memarlıq abidəsini, o cümlədən Pərahəli Xanın sarayını